Mənim 42 yaşım var. Artıq 12 ildir ki, mən narkotik vasitələrdən istifadə edirəm. Heç fikirləşmirdim, yəni bu yerə gəlib çıxacaq. 92-ci ildən başladım bu narkomaniya həyatına. Thanks, that's awesome. Classic, The Godfather. Is Al Pacino's face in it here or not? Not a single picture. Wow. You have to make them in your mind. Yeah, I guess. We were lucky to have a partnership for this program. It was the doctors who support the Narkology Center, so Dr. Fidan and Dr. Afa, and Yoga Shahi. So we all worked together to make this happen. In this facility, and I think in any facility here in Azerbaijan, it was the first time something like this was ever offered. And most of our patients had never experienced anything like yoga. And, you know, it was a give and take at the beginning. We had to learn how to trust each other. So as much as I had to learn to trust them, they had to trust me. And they were really willing to make the sacrifice, to put themselves out there in a very vulnerable situation where they're in recovery. And they grew from that experience. There were a lot of challenges, of course, with language, with making sure that the space was appropriate, which we made quite a nice cozy yoga room for them within the hospital. Artıq 6 aydır ki, mən buradayam. 6 ayın ərzində tam kursu keçmişəm. Sağlamlığım yerindədir. Əlavə olaraq burada yoga kursları təşkil olundu və o məşqlərə gəldim, getdim mən. Yogadan sonra tam özümü sərbəst hiss eləyirəm. Təmiz, rahat nəfəs alıram. Ondan sonra çox dəyişiklik olub məndə. Mən özümdə nəticə çıxardıram. Görürəm ki, bu müalicənin, kursların çox xeyirli idi mənə. Mənim üçün çox çətin idi. Rahat oldum, gəlmişəm, Allaha çox şükür ki, müalicəmi alıram, rahatlaşmışam, artıq bir aydır. Burada da ki, yoga dərslərinə gedirik, o da kömək edir mənə. Qaldı ki, öz rahatlığımın dəlinliyi bundan sonraki həyatım mənim üçün, mənə belə gəlir, yaxşı olar. Ona görə mən gəncliyimi itirdim bu illərdə, ən yaxşı günlərimi itirdim. Mənə bir şey vermədi. Some of the students would come and go depending on their treatment schedule and their own interest in the program. When you do something like yoga where you are connecting your body, your mind, and your breath, you can feel very vulnerable if you've been dimming your emotions with drugs. Я работаю, я асфальт кладу, боксом занимаюсь и так туда-сюда с подружкой, как нормальный человек. Но йогу я не ожидал тут, честно сказать. Я ожидал лечения, которое мне сказали про нее. И так этот раз легче было, чем в прошлый раз. Я делал, в Таиланде на лечение был, там йога делал. Там было как, там с утра, 6 утра подъем, надо, если человек не в ломках, можно там по велосипеду покататься, побегать, покачаться, там тренажеры есть. И потом завтрак, потом кому какие уроки, там один на один с психиатром. То, что мне понравилось там, это то, что те люди, которые тебя lечат, они сами собой бывшие наркоманы. Mən istəyərdim ki, balaca da olsa bir kitabxana yaransın. Nəyə görə ki, kitab oxumaq istəyən çoxdur, amma kitab tapılmır. Çoxsu bir-iki nəfər olur ki, evdən gətirir. O kitablar şöbəyə gələndə biz sevinirik ki, kitab gəlir, tezə kitab oxuyacaq. Məsələn, mən özüm şahmat oynayanam. Şaşqıdır, dominodur, bunlar hamısı, məsələn, stol üstü oyunlardır. Addenli bir otaq olsun, əgər icazə vermirlərsə palataya, addenli otaq olsun, kim istəyir, həmən otağa girsin, orada özü üçün oynasın, bir nəfər də lap yanında dursun, axranadan belə. Yəni, orada indi, məsələn, stol üstü oyunlar biraz çəkinirlər, deyir, qumar oyunu kimi gedir. Mən oturub şahmat oynayardım, məsələn.
domino oynayardım, şaşkı oynayardım. Bunlar olsaydı lap yaxşı olardı. Çox ailələr var. İndi mən öz ailəmizdən götürüm ki, ancaq psixi təsir göstərirlər adama. Danışırlar, tirginlə qutar bu işlərlə, narkotiki tərgidlə. Konkret təklif gəlmir ki, istəyirsənsə səni aparaq müalicəyə qoyaq. 12 il ərzində mən narkotik istifadə müddətində mən birinci dəfədir müalicədə oluram. Bilirsiniz necə, bizim millətdə belə bir mentalitet var da ki, ailənin içində nə varsa gizli saxlayaq, qıraq, qonşu, qohum, tanış bilməsin ki, məsəl üçün, evladım narkomandır, ya içki aludəçisidir. Azadik, привет. Salam, necəsiz? Siz necəsiz? Mən əla, hazıram, polностью. Zaten sabah gələrəm, çəkərsiz üstündə. Gəlmişəm də çəkir. Hazıram. Sabah oldu. Bugün psixiatrın sabahı. Salam. Mən buranın direktoruyum. Siz psixologlarsınız. Sizin aranızda şəkil çəkən var, bazarda şəkil çəkən. Bizdə burada kreativ qrup Mədəni Niyyət, bizdə bu yoga kursları keçirir burada və eyni zamanda burada bir grafiti kursu açılır. Sizdən kimsə şəkil çəkə bilir, biz də onu cəlb edə bilərik bu kursa. Bir dəfəlik olar. Bir dəfə yolar. Bəli. Çəkil çəkər. Məsələn, hansısa uşaqlığımızı xatırlamaq hansısa. Məsələn, sadə bir çizgilər. İstəyirsiniz, başım istər misiniz? Mən Azərbaycanski psixologlar. Ben indi görüşümüz var, ona göre istədim. Ona görə fiziki olaraq Necə məsələ götürək kitabları, mən düşünürəm ki, bura qoya bilərik, kitabxananı. Hər iki dənə rəfimiz var da. O divarı bəzəyək. Hara gedirlər? Перекур? Уже? Nizə? Только начали, сразу перекур. Сейчас, секундочку, вам недавно старый çıktı. А что случилось? Я не знаю, все разбежались. Нет, подождите, а почему вы... Bir dakika, hara gelirsiniz? Yok yok, перекур. We're gonna draw, see what we can do, go further, and open our minds, be positive, and should be awesome. Yeah. Yusuf bizdə çox yaxşı saksafonda çalır. Bəli. Uşaqlıqdan saksafonda çalır və Amerikada neçə il çalırdım? 5 yıl. 5 yıl. 5 yıl. Harada çalırdın? Mektepte çalırdım, sonra simfoniyada. Simfoniya. Hansı harada? Amerikada. Ben. Amerikada simfonik orkestrla çalırdım. Ben. Ha. Xəstəxanalarda, belə tipli xəstəxanalarda, hansı ki uzun müddətli pasiyentlər burada müalicə alırlar. Onlar üçün çox vacibdir ki, öz vaxtlarını yalnız palatalarda keçirməsinlər. Yəni palatalardan kənar çıxan bir, yəni otaqlarda, yəni yerlərdə onlar üçün yaradılmış tədbirlər olunsun. Onlar bunlara qatılsın, hansısa yeni bilikləri alsınlar, özlərini yeni bir skillslarda təcrübədən keçirsinlər. Bunlar çox vacibdir bunlar üçün və bugünkü bizim olduğumuz tədbir yəni buna bağlıdır. Əslində biz burada yəni bu tədbirləri keçirərkən yalnız pasiyentlara yəni yönəlmir diqqətimizi. Burada yəni vurğulamaq lazımdır ki, buranın özlərinin tibb işçilərinin yəni gördüyü işlərə, pasiyentlərin yəni belə deyək də
mənəvi dəyərlərinə daha diqqətli olsun. Hər hansı, yəni belə uzun müddətli xəstəxanalarda biz tibb işçilərinin skeptisizmlarla çox üzləşirik və bu gün biz bu skeptisizmi aşmışıq və bu tədbirə həkimlər də qoşulub, yəni tibb işçiləri də qoşulub, hansılar ki bir yerdə bir belə deyək də məşğələni görüblər bugün. Bu da çox vacibdir ki, biz nəyisə dəyişmək istəyiriksə, ən öncə yəni öz münasibətimizi dəyişməliyik. Yəni bu insanlara hansı ki burada müalicə adı alırlar, bu problemlərə hansını ki biz burada həll etməyə çalışırıq. Bizim təşəbbüsümüz də bundan ibarətdir ki, könüllərə müraciət edərkən ki, belə bir yerlərdə gəlsinlər, hər hansısa bir aktivitelər etsinlər ki, bu insanların gəlib ən azından palatadan çıxıb, sizinlə söhbət eləyib, hansısa bir maraqlı bir keçirdiyi tədbirlərə qoşulmaq onlar üçün çox vacibdir. Bu layihənin içərisində kitab aksiyasına başladıq və insanlardan kitablar toplamağa başladıq və bu insanlardan istədiyimiz oydu ki, oxuduqları və onlara biraz da olsa təsir edən kitabları burada müalicə alan pasientlər üçün hədiyyə eləsinlər və onlara öz kiçik mesajlarını da ötürsünlər və bunlardan biri də Səlim idi. Səlim öz sevdiyi kitabı bizə hədiyyə eləyib. Burada keçirdiyim öz hisslərdən və bu kitaba nəyə görə bağlı olduğundan məktub yazmışam ki, növbəti oxuyucu mənimlə bu kitabı hisslərini bölüşsün. There are lots of programs that we could potentially have in facilities like this. Yoga goes hand in hand with things like art therapy, with other kinds of creative practices and movement. And we're looking for more people to join us. Even if you don't know anyone who has an addiction, if you don't have a family member or a friend, it doesn't matter. Everyone here is a part of our community, and they need our support, and they deserve our support. So we're looking for anyone who has enthusiasm, compassion, who wants to learn something new. You don't have to be an expert, you just have to be willing to try. And we invite you to join us.